اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. سلام عزيز و hörmətli tamaşaçılar. Sizləri dinlə tanışlıq verilişində yenidən xoş gördük. Ötən bəhsimizdə tövhidlə bağlı məsələlərə işarə elədik və qeyd etdik ki, bəşərin tanımağa olan ehtiyacı, tanımaq hissi onu varlıq aləmi haqqdan düşünməyə vadar etmişdi və insanların Allahı tanımağa can atması məhz Allahı ümumiyyətlə tanımağa bağlı olan ehtiyacdan irəli gəlmişdi. Bu bəhsimizdə də biz inşallah Allahı tanımağın yolları barəsində söhbət açacağıq və qeyd edək ki, Allahı tanımaq barədə bir çox yollar qeyd edilsə də, bu yollar içində iki və təsirli yol inşallah bu günləri əziz dinləyicilərin, tamaşaçıların xidmətinə çatdıracaq. Bu yolların adına deyirlər daxili yol və xarici yol. Biz ilk öncə daxili yol barəsində bəzi məsələlərə işarə eləyək. Daxili yol dedikdə insanın fitrət yolu nəzərdə tutulur ki, inşallah ona söhbət əsnasında işarə eləyib aydınlıq gətirəcək. Daxili yol, yəni insanın öz vücudunda, öz vücudunun dərinliklərinə başvuraraq batinindəki tövhid nidasına qulaq verərək bu yolda insan Allahı, Allahla tanışlıq əldə eləyə bilər. Alimlər qeyd edirlər ki, əgər bir insan materialist və Allah pərəslərin təlimindən və onların məlumatından kənar olan bir şəxs yaş ötdükcə, formalaşdıqca gəlib nəticədə Allahı tanıyan bir şəxs kimi formalaşacaq. Çünki həmən şəxs öz daxilindən baş qaldıran o tövhid səsinə dinləyib qulaq verəcək və Allahı tanımaqda mərifət kəsb eləyib Allahı tanıyanlardan olacaq ki, Allah da Quran-ı Kərimdə buna işarə edərək buyurur: "Fəqim vəchəkə lid-dinə hənifən fitrətəllahilləti fətərənnəsə əleyhə." Üzünü Allahın fitri olaraq insanlara verdiyi dinə tərəf tut. Yəni İslam dini, Allahı tanımaq, tövhid insanlarda fitri bir məsələdir. İnsanların öz daxillərinə başvuraraq, daxildəki səsi dinləyərək tövhid haqqında insanlar mərifət əldə eləyə bilər. Və mümkündür dünyanın maddi maraqları, dünyanın keçici ləzzətləri bizlərə hicab olsun bu səsin eşidilməməsində və biz bir müddət bu səsi eşitməyə bilərik. Amma o demək deyir ki, bu səs bizim qəlbimizdə yoxdur. Buna sübut olaraq deyə bilərik ki, həqiqətən bütün insanlar çətinliklər zamanı, sıxıntılar zamanı, təbii fəlakətlər zamanı, məsələn, zəlzələlər, sel və daşqınlar zamanı hamısının qəlbində təbiətdən, maddiyyatdan qüvvətli və qüdrətli bir varlığa inam hissi keçib ki, bu da çox bir insanın həyatında özün əks etdirmişdir. Biz qeyd elədik ki, fitri bir dənə nidadır, daxilimizdədir. Bəli, bu fitri çətinliklər zamanı daha aydın duyula bilir. Amma insan bir növ rahatlıqda oldu və dünyanın naz-nemətləri içərisində olduğu müddətdə bu səsi duymaq mümkündür, biraz çətin olur. Və tarix də göstərmişdi ki, həqiqətən bir çox qüdrətli insanlar, o insanlar ki, Allahın adını ağızlarına almağa özlərini ar biliblər, amma süqut etdikləri zaman görərsən, gələrlər Allahı yad eləyərlər və Allaha iman gətirərlər. Buna da misal olaraq Yunus surəsinin 90-cı ayəsində Fir'onun məsələsin irəli sürmək olar. Allah buyurur, hətta izə ədrəkəhul ğərqu Fir'on boğulduğu zaman, yəni belə deyir, su boğazına yetişdiyi zaman ki, da son anları idi, qalə, belə dedi, amantu ennehu la ilahe illəlləzi amənət bihi bənu İsrail, bəni İsrailin iman gətirdici məbuda mən də iman gətirdim ki, Allah adicə buyurur, əl-an, da indi o imanın Allah yanında təbii ki, bir dəyəri yox idi, çünki o elə bir anda iman gətirmişdi ki, ölüm anı idi, son dəqiqə idi,
Və mütəxəssislər qeyd edirlər ki, həmən o tovhid nidası Fironun maddi aləmdə əlinin üzüldüyü vaxtda onda dəhşət dərəcədə baş qaldırdı və aydın şəkildə Firon bu səsi eşitdi. Amma bu da özü bir daha buna sübutdur ki, hətta qüdrətli insanlar belə gəliblər, bu çətinlik zamanında bu səsi etiraf ediblər ki, bəli, bu səs vardı. Biz burada əziz tamaşaçılarımızın mümkündür zəhnində belə bir şübhə yarana və yaxud da belə bir şübhə irəli sürərlər ki, deməli, Allahı tanımaq hissi bizdə qorxudan və acizliyidən yaranıb. Biz buna əvvəldə cavab versək gözəl olar ki və çalışacaq qısa bir kəlmə ilə buna cavab verək. Baxırıq, görürük, İslamın ayinlərində Allah Taala Qur'an-ı Kerimdə və məsumların hədislərində insanları şücaətə, cihada doğru səslənilib. Əgər bu deyilənlər, yəni Allahı tanımağımız, Allahı axtarıb tapmağımız bizdə qorxu hissi olsaydı, onda ən dindar insanımız gərək ən qorxaq insanımız olaydı. Halbuki belədir, buna Peyğəmbər Salavatullahın əsrindəki döyüşlər bilavasitə şahiddir ki, Peyğəmbərin cihadları və ardıca məsumların dövründə olan cihadlar və məsumların dövründə məsumların insanları cihada səsləməsi, Quranın insanları cihada səsləməsi bu məsələni kökündən batil edir. İslam mücahiddi dinidir, İslam cihad dinidir, İslam özünü müdafiə etməyi bütün insanlara tövsiyə edən dindir. Deməli, əgər kimsə desə ki, İslam dini haqqında, Allah haqqında insanlarda oyanış insanların qorxu səbəbindəndir. Biz buna belə cavab verərik ki, əgər qorxu olsaydı, ən qorxaq insanımız, ən dindar insanımız olardı. Halbuki, ən dindar insanımız, ən şücaətli insanımızdır. İkinci şübhə ola bilər, əziz dinləyib tamaşaçılarımızda bu formalaşa bilər ki, biz qeyd elədik bu səs çətinliklər zamanı özün bir ruzə verir. Mümkündür bir dəstə deyək ki, bəlkə bu bizdə adət halını almışdır. Necə ki, bəzi məsələlər var, ata-anamızın və valideynlərimizin, ustadlarımızın həyatımızda qoyduğu adət-ənələlər vasitəsindən ola bilər əmələ gəlsin, Allahı tanımaq hissi də onlardan olsun. Buna da cavab olaraq qeyd edə bilərik ki, adət-ənələr daima dəyişkən olub. Bir xalqda olan adət-ənənə mümkündür digər bir xalqda olmaya. Amma fitri məsələlər tarix boyu zamanların hər birində olub və bütün xalqlarda olub. Məsələn, bunu misal olaraq göstərmək olar ki, ananın övladın məhəbbəti fitri bir dənə duyğudur. Çünki bütün irqindən, sinifindən asılı olmayaraq, hər bir valideyn öz övladına qarşı məhəbbəti hiss edir. Bu məsələyə biz deyirik fitri. Amma bəzi ənənələr, adətlər, məsələn, rəsmi bayramlar, bu məsbələncinə məsələlər görəsən adət halındadır və adət halında olan şeylər də zaman keçdikcə köhnəlib, aradan gedə bilər. Amma fitri məsələlər heç vaxt köhnəlib, aradan getməz. Allah Quran-ı Kərimdə buyurur, وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ اُمَّتٍ رَسُولًا اَنِ اَعْبُدُ اللّٰهَ وَاَجْتَنِبُ الطَّاغُوتُ Biz Allah Teala Nəhl Suresinin 36-cı ayəsində buyurur, hər bir ümmətə Allaha ibadət et və tağutdan çəkinin deyə peyğəmbərlər, ilahi peyğəmbərlər göndərmişik. Bu bir daha sübutdur ki, Allaha ibadət, Allaha tanıma bütün ümmətlərdə olub, deməli bu məsələ adət ənənə deyil. Əksinə, bu məsələ fitrətdir və tağutdan çəkinmək, yəni bütlərdən çəkinmək, zalimdən çəkinmək, bu da insanlarda bir fitri məsələdir. Bunu da Allah Taala bu cürünə bizlərə çatdırmaqdadır. Beləliklə, bu şübhələri inşallah əziz tamaşaçılarımızın nəzərindən çalışdıq ki, qısa kəlamla da olsa kənar eləyək, Allahı tanıma insanlarda fitri bir məsələdir və insanlar bu fitrətə qulaq asaraq daxili yolda gəlib Allahı tapa bilənlər. İkinci yol, xarici yoldur. İnşallah onu da gələn bəhsimizdə siz əzizlərin xidmətinə çatdıracaq. Və səlamu aleykum və rəhmətullahi və barakatuhu.